Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Masazır qəsəbəsində, Masazırda məktəbə, bağçaya, parka vacib olan bütün obyektlərə yaxın yerdə, Qurtuluş 93 yaşayış kompleksinin tam yaxınlığında 2 mərtəbəli 4 otağlı təmirli Çıxarış kupçalı belə bir gözəl həyət evini sizlərə təqdim edirəm. Ev təmbirdən yeni çıxıb, satışa yeni çıxmış bir evdir. Həyətinin 3 maşın, 4 maşın tam rahat şəkildə daxil ola bilər. Bu ərazidə dəyərlidir. Komunal xətləri hamısı daimidir. Suyu 24 saat fasiləsiz, qazı, işığı və mərkəzi kanalizasiya sistemi var. Həyət tam et daşdır. Baxın belə bir həyət yanı sahəsi var. Evin yan hissəsinə keçmək mümkündür. Ümumilikdə ev 4 otaqdan ibarətdir, bir daha qeyd edim. Hardasa 150 kvadrat metr sahəsi var. Ev yerdən kürsülüdür. Mərtəbə arası beton monolitdir. Dəyərliz ləzizlər evə daxil olduq. Solda yerləşir belə bir piləkan. Piləkanları taxtadandır. Yeri polluğu taxtadır. Kaldorun baş hissəsində yerləşir samuzel. Mətbəxi Mətbəxinin döşəməsi istepoldur, pəncərələri işıqlıdır. Qiyməti də sərfəli bir qiymətdir, dəyərliz izlədicilər. Burada yerləşir evin qonaq otağı. Kombi xətti çəkilib, kondisioner xətti, TV xətti hamısı atılıb. Qiymət 76500 manatdır. Real alıcı ilə qiymətlə razlaşma olacaq. Kredit yolu ilə satılmır, nağd şəkildə satılır. Buyurub zəng edib maraqlana bilərsiniz. 2-ci mərtəbədə yerləşir bu evin 4 otağı. Nəzərinizə çatdırım ki, hal-hazırda bu ərazidə, yəni Qurtuluş 93 yaşayış kompleksinin yaxınlığında belə ev satışda yoxdur. 1-ci yataq otağı, kiçik yataq otağı, Və burada yataq otağı yerləşir. Otaqları genişliyi yaxşıdır, tam rahat şəkildə mebel avadanlığınızı yerləşdirə bilərsiniz. Və burada yerləşir, yəni, ayaq yoxusu. Sonra isə qapının belə bir eyvanı var. Buyurub zəng edib maraqlana bilərsiniz.